Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyeyi vel murselin. Vel akibetu lil muttakin. Vela udvana illa la zalimin. Rabbi şrah li sadri ve yessir li emri. Vehlu lukdeten min lisani yafkahu kavli emma ba'd. Mühterem Müslümanlar. İlk önce siz selamlayıram. Esselamu aleyküm. Ve rahmetullahi ve berekatuhu. Ama sonra bir kardeş sual verir ki, bəs, salam aleykum, rahmetullahi ve berekatuhu. Kardeşler, sualım belədir, işlə əlaqədar cümə namazlarına gedə bilmirəm. Yəni, cümə namazı vacibdir. Cümə vaxtı, yəni cümə günü daha doğrusu, cümə namazının vaxtı, zöhür, gündəlik, obri günlərdə olan zöhür namazının vaxtı ilə eynidir. Yəni, günəşin zenitdən məşriqə tərəf döndüyü, yəni keçdiyidən başlayır vaxtı, ta ki əsrin vaxtı, yəni hər şeyin kölgəsi özü boyda olana qədər, olan vaxta qədər cümə namazının vaxtı davam edir. Və bu vaxt çərçivəsində, həddində, yəni ərzində cümə namazı qılınmalıdır və cümə namazı məscidlərdə qılınır bütün dünyada və cümə namazı hər bir kəsə vacibdir. Yalnız 4 nəfərdən və ya 4 qrup insandan başqa. Bunlar kimlərdir? Birincisi xəstələr, ikincisi müsafirlər, üçüncüsü qadınlar və dördüncüsü də qullar, yəni kölələr. Bu 4 sinif, 4 qisim insanlara cümə namazı vacib deyildir. Yəni vücubiyyəti, vacibliyi onların boynundan və ya onların belindən, necə deyərlər, düşmüş olur. Lakin bunlardan başqa hamısı cümə namazına getməlidir və o qardaş hansı ki cümə namazına gedə bilmir işlə əlaqədar, təbii ki o bir neçə belə deyək də variantdan istifadə, ya icazə almalıdır, ya iş yerini dəyişdirməlidir və s. Yəni təbii ki bizim məmləkətdə cümə namazına gəlmək işləyən adamlar üçün problemdir. Ya məscid uzaqdır, ya və ya məscid yoxdur yaxınlıqda və s. Yəni belə problemlər var, lakin yenə də müsəlman olan, mömin olan bir kəs elə bir variant seçməlidir ki, o həm işləyə bilsin, ailəsi üçün para qazana bilsin, həmçinin cümə namazına gəlməyi də ihmal etməsin. Bax, mövzu budur. Nəsiyyət budur. Yəni, o şəxs çalışsın ki, bu variantlardan belə demək mümkünsə ya istifadə etsin və ya icazə alsın, ya da misal üçün cümə günü işləməsin, o günün əvəzini başqa gündə belə deyək çıxsın iş yerinə və ya o günü belə deyək şey etsin, belə istirahat etsin, o günün yerinə başqa gündə iştirak və s. Yəni bir neçə cür variantdan istifadə edərək bu məsələni həll edə bilər. Müxtəsər bu qədər. Allah bilir. Assalamu aleykum, rahmatullahi və bərəkatuhu.